Əziz analar, bu gün mən sizə 1-3 yaş qidalanma haqqında danışacam. 1-3 yaş arası biz hansı məqamlara diqqət etməliyik? Burada bir diaqram görürsüz, yumru diaqram və bunu bu dairəvi diaqramı uşağın boşqabı kimi təsvir edək və boşqabın çox hissəsini görürsüz mavi rəng tutur. Bu mavi rəng nədir? Karbohidratdır. Narıncı rəngdə olan meyvə tərəvəzdir. Sarı rəng proteinli məhsullardır. Cəhrayı üçbucaq isə süd məhsulunu göstərir. Və biz burada 5 5 3 2 qaydasını göstərdik. Bu nə deməkdir? 5 5 3 2 qaydası uşağın gün ərzində 5 dəfə karbohidrat, 5 dəfə meyvə tərəvəz, 3 dəfə süd məhsulu, 2 dəfə proteinli məhsul yeməsinə işarədir. Beş dəfə karbohidratlardan, gün ərzində bircə dəfəsi 1/2 bir, yaxud 1 dilim çörək olmalıdır. Yəni sizin əgər 1 yaş yarımlıq uşağınız varsa, o gündə bircə dəfə yarım dilim çörək yeyirsə, siz buna narahat olmamalısınız, əksinə sevinməlisiniz. Və digər, yəni 4 dəfədə isə biz gördüyünüz kimi Artıq glutenli məhsul görmürük. Məsələn, ikinci məhsul karbohidrat mənbəyi olaraq düyü yaxud yulaf keksini yazmışıq 1-2 ədəd. Düyü glutensizdir, yulaf da az glutenlidir. Deməli biz gün ərzində ona 5 dəfə çörək verməli deyilik, hər yeməyə çörək nə gətizdirməməliyik və çörək yediyi gün artıq makaron olmaz. Və biz burada çörəyi makaronla da əvəz edə bilərdik. Yaхуд çörəy olmasaydı düyünü makaronla əvəz edə bilərdik. Yəni bu da günərzində bir dəfə və 2 xörəq qaşığından artıq olmayaraq ola bilər. 3-5 xörəq qaşığı yarma suyuğu görürük burda. Yəni ki 3-5 qaşığı, yəni bu çox lazım deyil. Bir kassa uşaq ə, yeməli deyil. Nə kartop püresi, nə yarma suyuğu, nə də ki düyü. Çünki ə, bu artıq miqdar karbohidrat demək olacaq və biz əvvəlki şəkildə gördük ki, borqabın hamısı bir növ yeməklə dolu olmamalıdır. Onun içərisində müxtəlif ə, qidalar, ərzaqlar olmalıdır. Beş dəfə meyvə tərəvəzdə də mütləq miqdara fikir verməliyik. 1 banan, yaxud 1 banan, 3-8 ədəd üzüm giləsi. Görürsüz ki, 2 yaşlı uşaqdır, üzüm ə, mövsümü gələndə 2 salxım üzüm yeyir. Bu üzüm, qarpız, yemmiş, əncir bunlar ə, tərkibindəki şəkər çox hissə glukozadan, sadə şəkərdən ibarətdir. Ona görə də onların qəbuluna biz diqqətli olmalıyıq. 1-2 deməli xörək qaşığı brokoli uşaq yeyə bilər, tərəvəz olaraq yarım qaşıqda ola bilər. Yəni bu miqdar çox azdır və bu miqdar uşağa yedirtməkdə problem olmamalıdır. Biz nəyinsə içərisində də onu uşağa təklif edə bilərik ə 1/2, 2, 2 xörək qaşığı kiçmiş ola bilər gündəlik rasionda. 2 xörək qaşığı noxud ola bilər. Yəni biz bunu genişləndirə bilərik. Bunlar sadəcə e, nümunələrdir. Amma noxud yeyirsə həmin günə artıq lobiyə ehtiyac yoxdur. Yəni bir şeyin artıqlığı lazım deyil. Və meyvə deyəndə meyvə qurusu, məsələn, ərik qurusu da ola bilər kiçmişin yerinə. 2-3 ərik qurusu istifadə edə bilər. Quru meyvələrdən də istifadə edə bilər. Məsələn, badam, ə banan yerində alma da ola bilər. Yəni sadəcə bu bir nümunədir, sizin uşağın gündəlik rasionu üçün. 3 üç dəfə süd məhsulu istifadə edə bilər. Məsələn, 100 ml qatıq, yəni yarım stəkan qatıq yeyib yatırsa uşaq, səhər iki çay qaşığı kəsmik bəsdir, gün ortada yeməyin yanında bir üçbucaq, kiçik üçbucaq pendir uşağa bəs edər. Xatırladıram ki, bunlar 1-3 üç yaş üçündür ə iki dəfə proteinli qidalar. Yəni nədir protein? Protein zülaldır. Zülallu məhsullar da bilirsiz, bitki mənşəli və heyvan mənşəli olur. Yumurta, pendir, ət, bunlar heyvan mənşəli zülallardır. Balıqdır, toyuqdur, yəni onların da əti zülal protein mənbəylə daxildir. Bitkilərdən isə nox, lobya, quru meyvələrdir, qoz, badam, fındıq. Onlar da zülalla zəngindir. Və əgər uşaq gün ərzində ki 4 xörək qaşığı çəkilmiş ət yirsə, bu ona kifayətdir. Yəni mənim uşağım niyə ətə çeynib udmur, bunu problem etməməlik. Və 2-3 xörək qaşığı da lobya, mərcim və ya bir yumurta bəsdir uşağa gün ərzində. Və ya yəni yumurta da zülal mənbəyidir. Bunları kifayət qədər bunu əvəz edir.